İmişli rayonunda su kanalında batdığı ehtimal olunan 11 yaşlı Rasim Xankişevin axtarışları davam edir. Bununla bağlı fevralın 27-sində Cənub Muğan kanalına suyun verilməsi müvəqqəti dayandırılıb. Həmin kanalda Fövqəladə Hallar Nazirliyinin müvafiq xidmətinin əməkdaşları və yerli sakinlər axtarışları davam etdiriblər. Gəlmişdilər, bu motorları qoymuşuq bura, bizə baxan yoxdur. Heç kim hərlənmir bura. Gəlirlər bura, dəyirlər, qayıtıb gedirlər. Sözümüzü deyirik, bizə baxan yoxdur. 63 gündür uşağın itdiyi. Bilmirik, sudadır, bilmirik, qurudadır. Sabrabad saatlı qalmadı. Harda kanallar var, Sarxandın içi, Botcallar, Əlpanahlı, Əlqullar, hamısını bir-bir gəzmişik. Gəzmişik, axırıncı yerimiz buradır. 460 metr bunun uzunluğudur. Bu tunelin. Oradan da qoymurlar ki, bir açaq ki, oradan tez qutaraq suyun. Deyir, yox, onu gələn nazirlik oradan cazə verə. Bir dənə qalıb bura, bunu da dəyəqə başına çəkirik, yuvanağa çəkirik belə, o da alınmır. Hamısı gəzilir, düz o soksavot deyirlər, nə deyirlər, ora kimi gəzilir. Hələ ora keçib düz, belə sonra kimi getmişik. Yoxdur. Bir dənə ümumimiz qalıb bura. Buranı da gəzək, burada yoxsa qutardanındır. Uşaq yox uymuş. Qeyd edək ki, 2023-cü il dekabrın 26-sında İmişlinin Qaragüvəndili kəndində Boztəpə kanalında batdığı ehtimal olunan 2013-cü il təvəllüdlü Rasim Xankişevin axtarışları Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən bir neçə istiqamətdə davam edir. Onu da qeyd edək ki, Cənub Muğan kanalına suyun verilməsi fevralın 28-sində nəzərdə tutulub.